Azərbaycanda pul hərbi xidmətin tətbiqinə başlanıla bilər. Yəni, vətəndaş istəyi məbləğ ödədikdən sonra müəyyən müddət hərbi xidmət keçə biləcək. Söz gedən alternativ hərbi xidmət sistemi hazırda bir çox ölkələrdə tətbiq olunur. Qonşu Türkiyə və Gürcüstandan fərqli olaraq Azərbaycanda hələ ki alternativ hərbi xidmət haqqında qanun qəbul olunmayıb. Məsələ ilə bağlı hərbi ekspert Üzeyir Cəfərov hesab edir ki, Azərbaycanda da ödənişli hərbi xidmətin tətbiqi gərəklidir. Onun sözlərinə görə ölkəmizdə demoqrafik artım göstəricilərini nəzərə alsaq və kifayət qədər çağırış resursunun olduğuna baxsaq, pullu hərbi xidmət təcrübəsini ölkəmizdə tətbiq etmək olar. Belə bir təcrübəli tətbiq olunmasından ölkədə yararlana bilər. Gözlə burada da dövlət qurumlarının bir-birinə əlaqələri işləməyi zəruridir, vacibdir ki, sabah hansısa belə deyilə gənc çağırıcı bu və ya digər formada xidmətdən yayınmağa imkan tapmasın. Çünki xidmətdən yayınan gənc sabah potensial olaraq başqa belə deyilə yollara da qoşana bilər. Amma əsgəri hərbi xidmət Azərbaycan qanunlarına əsasən, konstitusiyaya əsasən hər bir vətəndaşın belə deyilə bir vətəndaş olaraq borcu olmalıdır. Milli Məclisin Təhlükəsizlik və Müdafiə Komitəsinin üzvü Millətvəkili Elman Məmmədov isə müharibə şəraitində olan bir ölkə üçün pullu hərbi xidmətin tətbiqinin yanlış addım olduğunu hesab edir. O, əksinə olaraq hərbi çağırışın daha da sərtləşdirilməsi olduğunu düşünür. Düzdür, söz gedən pullu hərbi xidmətin tətbiqi bir çox məsələlərə müsbət təsir edə bilər, amma ortada ağla sığışmayan bir məqam var. Müharibə şəraitində yaşayan bir dövlətdə hərbi xidmətdən pullu olsa belə yayınmaq həqiqətən ürək ağrıcıdır. Torpaqlarımızın düşmən tapdağı altından qurtulması üçün gənclər əzmlə mübarizə aparmalıdırlar. İnşallah torpaqlarımızı işğaldan azad edəndən sonra hansı təcrübələrin olacağını demək olar. Həmzə Məmmədli, Sevda Müşfiq qızı, Vizyon TV.